Salam Meleşi. Bari dünyada padişahdan zattan da olmadı. Aynen ha. Tutak ki elə səni qoydular padişah. Neynərdin? Çox şey. Çox şey məsələ? Səlir çox şey. Hə, məsələ ne? Neynərdin? Bak, əvvəlcə içkidə möhkəm bir qayda qanunu. Qayda qanunu. Sən ha? Bəli, bəli. İçkidə ya. Nəcib, nə sayaq? Nə sayaq? Bak, mən padişah olsaydım, fərman beləndim ki. Bir səhər içsin. Hə, bir səhər. Bir günorta içsin. Bir günorta. Bir akşam, bir leyle her vakit. Allah bahsederim ben ama. Geceler de her vakit. Gece de vakti ya yok. Baba, ele buna göre bir günün içinde seni tahta